Salam dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Dəyərli izləyicilərimiz, sizlərə bu günləri 12 mərtəbəli binanın 9-cu mərtəbəsində 3 otaqlı 130 kvadrat metrlik sizlərə bina evi təqdim eləyirəm. İlk öncə binanın, evin foyesindən sizlərə çəkilişə başladım. Gözəl, geniş bir foye sahəsi var. İstipolla üzlənilib, gizli işıqlar, asma tavan, dəyərli izləyicilərimiz, spot lampalar işlənilib. Evin mərkəzi giriş qapısıdır. Bahalı materiallardan istifadə olunub, çox bahalı bir qapı qoyulub. Çox geniş bir sahədə dəhliz sistemi var. Dəhlizi ev ümumilikdə istipolla üzlənilib. Kermaqranit olan sahələr istipoldur. Geniş bir şəkildə foyesi ilə sizləri tanış eləyirəm. 130 kvadratdır dəyərli izləyicilərimiz. Təzə Bazar, Heydər Parkının tam yaxınlığında. İndi sizlərə eyvan sahəsindən parkın ümumi görünüşünü də göstərəcəm. 130 kvadrat 175 min manat təşkil eləyir. 055 291 35 65 nömrəsi mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz, əlaqə saxlaya bilərsiniz. Yataq otaqlarından biri ilə sizləri tanış eləyirəm. Evimiz ümumilikdə 3 otaqdan ibarətdir. 130 kvadratdır. Gizli işıqları, dəyərli izləyicilərimiz, spot lampalarına kimi vurulub. Ev ümumilikdə istipolla üzlənilib. Hamam tualet ayrı-ayrılıqdadır. Geniş bir şəkildə hamam tualet sahəsi var. Bütün aksesuarlar quraşdırılıb. Tam yaşayışlı bir evdir. Dəyərli izləyicilərimiz, hamamı ilə sizləri tanış eləyirəm. Duş kabinin yerinə kimi düzəldilib, hazır bir vəziyyətdədir. Asma tavanına kimi vurulub. Çox gözəl, çox gözəl, bahalı və dəyərli izləyicilərimiz, göz oxşayan evdir. Mətbəx sahəsi ilə sizləri tanış eləyirəm. Mətbəx mebelinə kimi quraşdırılıb hazır bir vəziyyətdədir. 130 kvadrat, belə fürsət ələ düşmür dəyərli izləyicilərimiz. Pəncərələrin qarşısı tamamilə açıqdır. Heç bir binaya baxış sahəsi yoxdur dəyərli izləyicilərimiz. Əşyalı olaraq satışa çıxarılıb, balkon sahəsinə çıxışı var. Balkondan Təzə Bazar və bütün yaşayış obyektləri görsənir. Binanın tam yaxınlığındadır. Stili sistemi kombi, qazı, suyu, işığı olan bir binadayıq. 130 kvadratlıq mənzil 12 mərtəbənin 9-cu mərtəbəsində yerləşir və evimizin çox geniş, böyük kvadrata malik qonaq otağı var. Əşyalar bəziləri, dəyərli izləyicilərimiz, əşyalarımızın bəziləri götürüləcək və bəziləri qalacaq. Pol laminatdır. Stili sistemi kombidir. Çox geniş, böyük bir kvadratlara malik qonaq otağı var. Şəbəkə pəncərələr yığılıb və pəncərə, dəyərli izləyicilərimiz, parka böyük bir mənzərəsi var. Yataq otağından sizlərə dəqiqliyi ilə göstərəcəm. 130 kvadrat, belə fürsət ələ düşmür. 175 min təşkil eləyir. 175 min manat. Keçək sonuncu yataq otağı ilə də sizləri tanış eləyim. Tavan sahəsinin gözəl dizayn edilməsi, gizli işıqlar, spot lampalar ideal bir variantda, düşmə variant axtaranlar buyurub zəng edə bilərlər. Yataq otağından balkona çıxış da var və bu balkon sahəsindən Xırdalanın Heydər Əliyev parkına böyük bir mənzərəsi var. Gördüyünüz park Heydər Əliyev parkıdır. Çox gözəl bir mənzərədir. Atraksiyonlarına kimi hər bir şey görsənir. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. 130 kvadratlıq mənzil 175 min manat təşkil eləyir. 12 mərtəbənin 9-cu mərtəbəsində Heydər Parkına, Təzə Bazara, Araz Market, supermarketlərin bütün yaşayış obyektlərinin tam yaxınlığında yerləşir. 175 min manat, səhifədə nömrə var. Nömrə ilə əlaqə saxlayın. İdeal bir genişlikdə evləri sizə təqdim eləyirəm. Gələn videolarda sağ olun.